اِنَّ الَّذ۪ينَ يُوزُونَ اللّٰهَ وَرَسُولَهُ Peygamber'e bazı insanlar əziyet verirler. Vəzifə bu da əziyet verir. Peygamber əziyet verir. Kur'an'da ayet-i Ya eyyuhallazina amenu la tedhulu buyutan nebi illa en yu'zana lakum ila ta'amin. Peygamberin evine gedəndə işiniz varsa ondan birinci qabağcıdan xəbər göndərin. Vaxt istəyin. Vaxtı olsa desə gəl gedərsiz. Əziyet vermir Peygamber'ə. Dövrün müfəssirlərindən biri bir dənə çıxarış edir Cavad Amili. Deyir ki, bir nəfərlə ki girsən görüşə, durmuzdan gəlmizən birdən-birə. Mənlə görüş. Deyir, belə deyil, birinci qabaqcadan vaxt istə. O da sənin görüşü alınmayanı pisliksən, onu ki, bu təkəbürlüdür. Özün qoyub dağı başına. Qardaş, bunun 50 dənə işi var. Sən birinci bundan vaxt istə. Gələ bilərəm, gələ bilmərəm. O təkəbürlü ilə nə əlaqəsi var ki? Ne maraqlı bir bəzi insanların düşüncəsi var. Bunu ilə yaxşı oturdun, saatlerle söhbət öldün, olursan təvazukar. İslamın başqa işlerini gördün, bu işlə vaxtlarım olsa təkəbürlü. Quran nə deyir? Quran ayəsi deyirəm sizə, deyir ki, Ya eyyuhallazina amen, la tədxulu buyutan nəbi illa yuzənə ləkum. İzn alın əvvəldən gedin. Hətta deyilə, Peyğəmbərin bir adamı var idi, adını oxumuşdum, çoxdan oxumuşdum. O, məsələn, qeyd eləyərdi. Peyğəmbərin bugün kim görüşəcək, sabah kim görüşəcək və s. Elə belə deyildi, elə bilirsiniz, Peyğəmbər hamı getdi, oturdu, söhbət elədi. Ondan sonra nə deyir? Ahaya baxın, xeyri nazirinə inah. Peyğəmbər vaxt təyin elə düz gəldi, məsələn, saat 2-yə, belə deyir. Saat 1-dən gəlib, vaxtın qabağını almıyor Peyğəmbər. 1-də gəlmiyor, 2-də demsə, 2-də gəl. Xeyri nazirinə inah. Qabağcıdan gəlmə. Vaxtında gəl. Onun böyük işləri var. Başa düşürsən. Qabağcına hara gəlmisən? O da yazıb baxa görə sən qalmısan. Hə, gəl oturaysın. Axı, bu işlərin dağıdışan sən. Xeyri nazirinə inah. Qabağcıdan gəl. Gör Allah necə Peyğəmbərin vaxtına həssas yanaşırsan Allah. Həssas yanaşır ha vaxtına. Zamanına Peyğəmbəri. Zamanı, Peyğəmbərin zamanı, ömrü Allah üçün çox dəyərlidir. Xeyri nazirinə inah. Sonra nə deyir? Fəizə ta'amtum, ta'imtum gəldiniz, oturdunuz, indi yeməkdir, yediniz. Fəntəşir, oturun, çıxın, gedin. O kişidir, üçə qədər idi, deyildi, üçdə çıx, ged. Hə, oturun, qal, olmaz. Ged, davamına baxın. İnnə zalikum kənə yuzin nəbi. Belə eləmə söz, Peyğəmbərə əziyyət verərsiniz. Görsən, əziyyət. Olmaz Peyğəmbərə əziyyət vermək. Olmaz Peyğəmbərə əziyyət vermək.